Bu gece Resulullah'ın son gecesidir. Mədinə şəhəri bütünlükdə qəm-qüssənin içindədir. Eyni zamanda Resulullah'ın başının üstündə olan bütün sahabələr onun yanındadır. Resulullah gözünü açar, Fatimə-i Zəhra salamullah əleyhanın ağlamaqlığını görər. Qızım, niyə ağlayırsan? Bilirəm, ayrılığa dözə bilmirsən. Amma qoy mən sizin halınıza ağlayım. Məndən sonra sizə böyük əziyyətlər və zülümlər verilər. Və yenə də Resulullahın gözü yumular, bir neçə dəqiqədən sonra Resulullah gözünü açar. Ey Əli! Mənim ciyərimin bir parçası Hüseynim hardadır? İmam Əli buyurar, Ya Resulullah, sənin ayaqlarını qucaqlayıb ağlayır. Resulullah özü vəsiyyət etmişdi ki, bir insan can verəndə onun sinəsinə ağır şey qoymazlar, hətta köynəyini açarlar, rahat can versin. Amma Resulullah Hüseyni qucağında olmağın, sinəsində olmağılığını istədi. Hüseyn əleyhissalam gəldi, başını qoydu Peyğəmbərin sinəsinə. Resulullah pıçıltılı və aşağı bir səslə belə bir söz dedi. Mali və Yezid, görəsən mən Yezidə nə etmişəm? Məhz bunu deməkli ilə Kərbəla hadisəsini xatırlatdı. Bir neçə dəqiqədən sonra qapı döyülür. İmam Əli qapıya yaxınlaşar, kimsən qapının arxasında olan? Mən bir müsafirəm, Resulullahı ziyarət etməyə gəldim və ona salam etməyə gəldim. Ey müsafir, Resulullah xəstə halındadır, yataq halındadır, yataq halında olduğuna görə olar sabah gələsən, buyurdu, mütləq mən ziyarət etməliyəm Resulullahı. Peyğəmbər buyurdu, ey Əli, qapını aç. O elə bir şəxsdir ki, heç zaman icazə istəməz. O ölüm mələyi Əzrail'dir. Əzrail ölüm mələyi içəri daxil olaraq, əlin sinəsinə qoyaraq, salam olsun sənə, ey Allahın Resulü. Və Resulullah'a cənnətdən gətirən bir gül təqdim etdi. Resulullah o cənnətdən gələn gülü qoxuyaraq dünya ilə xudafisləşdi. İnna lillah və inna iləyhi raciun. Son sözü buydu. Biz Allah üçün yaranmışıq və Allaha tərəf qayıdacaq.